ora peşevəri milli hökuməti var idi. Əvvəl onu qeyd eləyirəm. Həm bilir, amma biz bir də təkrarlayırıq. Bax o torpaqlarda ki, bu gün orada da yüzlərlə soydaşımız gəlib bizə baxırlar. Bax o torpaqlarda, Qara Dağda, Cənubi Azərbaycan torpaqlarında bizim bir milli dövlətimiz var idi. O milli dövlət Fars hakimiyyətinin, o Qanitsan o dövrdə şahlıq hakimiyyətinin qətliamı və hücumu nəticəsində dağıdıldı. Vətzenov Azərbaycan ərazisi işğal edildi. Silahlı işğal edildi. Və 250 minə yaxın bizim həm hərbçilərimiz, həm dincahalı soyqırım edildi və onların hətta bu gün cənazələrinin harda dəfnolunması belə məlum deyil. İnanın mənə, o qədər soyqırıma məruz qoydular xalqımızı ki, harada bir axtarış aparırsan, ordan insan qalıqları çıxır. Bizim elə bir dövlətimiz olub və o yol boyu söhbət elidi ustadım. O 1 illik milli Dövlətin, milli hökumətin ənənələri bu gün də hiss olunur. Təsirli təsəvvür incəgəl bizim hərsa 80-lə yaxındı da. Əgər o dövlət dağıdılmasaydı, işğal olmasaydı ərazimiz, bu gün Azərbaycan xalqı harda olardı? Məhnu olublar. Həmişə bizi dağıdıblar, dövlətçiliyimizi dağıdıblar, mədəniyyətimizi inhirafa uğratdırıblar, asimlasiyaya məruz qoyublar, baskıya həbsə, edama